Salam əziz izləyicilərim, bugün sizə labrat quruluna yaxın 4 sot torpağın içində yerləşən ümumi 7 otaq, aşağıda 4 otağı hazır deyil, 4 otaq bir qaraş, yuxarı 4 otağı hazırdır. Ümumi 4 sotun içində qiyməti 90 min manat, səhəti qubca. Gördüyünüz kimi həyətdə bir set qazır. Ev çox gözəl evdəcilərim. Qiyməti 93